Salam, 10 dekabr tarixində səfər qütlələrinə keçilmiş sınağın izahını verəcəm. The world's debt is now 307 trillion dollars. Demə, dünyanın borcu hazırda 307 trilyon dollardır. It is the highest number ever. Bu indiyə qədər olan ən yüksək rəqəmdir. Banks are not lending as much money as before. Banklar, ə, daha borc, ə, pul interest rates are higher. Faiz olur. but the debt is still growing. Amma borclar, də artır. a recent report says that in the first part of 2023, the debt goes up by $10 trillion. Deməli, son araştırmalar göstərir ki, 2020-ci ilin birinci yarısına qədər ə, e, borçlar 10 trilyon artacaq. Over 10 years, it goes up by 100 trillion dollars. Over 10 years, it goes up by 100 trillion dollars. Deməli, e, 10 ildən sonra 100 trilyona qədər ə, qalxacaq bu borc. Ə, deməli, ə, şərhlər deyilir, şərhlərdə deyilir ki, ə, şərhlər deyir ki, qiymətlər çox sürətlə artır. Ə, və bu borcların ə, Son ildə but the situation will change in the coming months vəziyyət, ay most of this new debt is from rich countries like the u s Japan Britain and france france Kimi düşür. In other countries like China, India, and Brazil, the debt also goes up. Çin, Brazilya, Hindistan kimi də borçlar artır. Experts say that when the interest rates are higher, it will be more difficult for governments and people to pay the money back. ekspertlər deyir ki, bir gün faiz dərəcələri əgər yüksək olarsa, insanlar və dövlət üçün pulları geri borcdan yəni geri qaytarmaq çətin olacaq. İndi isə suallarına baxırıq. Birinci sual mətnin nə haqqındadır? E variantı The world is in debt, dünya borc içindədir. Bununla danışılırdı. İkinci sual mətna əsasən doğru fikir Doğrudur ki, C variantındadır. Yəni şərtlər deyir ki, qiymətlər get-gedə artır, sürətlənir. Bu da doğrudur. A da deyir ki, banklar əvvəlkinə nisbətən daha çox pul borc verir, əksinə daha çox pul borc vermir. Not olmalı idi bu. Arnold landing. Eyni deyil qiymətlər. Bu da yanlışdır. Vəziyyət dəyişməyəcək, yox, dəyişəcək deyildi. Yəni gələn ayda növbəti aylarda vəziyyət dəyişəcək. Y-də isə yanlış olan second yox, first olmalı idi. 2023-cü ilin ilk ə, yarısına qədər borclar 10 trilyona qədər 10 trilyon dollara qədər qalxacaq. 3-cü sual incorrect səhv fikir tapırıq mətndə. Səhv fikir Y variantındadır. 2 və 3 baxaq. Interest rates are not so high. Ə, faiz dərəcələri yüksək deyil. Əksinə yüksəkdir. Üstə də yanlış olan ə, Çin və Braziliya E, borc içində deyil olmalardı. Əksinə onlar da borclarda e, da həmçinin e, borclar yüksəkdir. E, D4 doğru cavabdır. Çünki AB Britaniya, Yaponya, Fransa varlı ölkələrdir mətnə də deyilir. Birdə isə deyilir ki, yeni borcların əksəriyyətini varlı ölkələr təşkil edir. Düzdür, bu da doğrudur. 4-cü sual, cümləni tamamlayırıq mətnə görə. The world debt is now dünyanın borcu indi 307 trilyon dollardı. 5-ci sual. For some it will be difficult to pay money back. Kimlər üçün pulu geri qaytarmaq çətin olacaq? Deməli, dövlət və insanlar üçün. Dövlətlər və insanlar üçün. 6-cı sual report sözünün sifət yazacağı mətnindən recent uh, report 7-ci sual. Deməli biz nöqtələrdən sonra saylan təksim görürük. Yəni saylan təksimin heç vaxt artiklsız buraxmır, mütləq artikl qoymalıyıq. Sonra and dağadları görək. And dağları, yəni sıra dağlar olduğuna görə, yəni cəmləşmə var burada. Deməli bu sıra daqlardı. Sıra daqlar həmişə müəyyən artikl, yəni the artiklının işləndiyinə görə variant qalır C. 8-ci sual modal fel mövzudur. Bir yanlışdır. Od özündən sonra mütləq to sözənizə gətirir. We has to ola bilməz. We have to deməli idi deyə. Cavab qalır 2 3 E yeah, variantı. 9-cu sual, sözlərin mənasından görə uyğunlaşdırmalıyıq. Baxaq. Borrow borc almaq deməkdir. Bu uyğun gəlir C variantına. To take something from someone that you intend to give back. Yəni bir kəsdən bir şey götürürsən ki, yəni geri qaytarmaq niyyətində olursan, yəni borc alırsan, yəni. Cough öskürəkdir. Bu da uyğun gəlir B variantına. Havanı yəni göndərirsən ağızdan ə, çəri və loud nose, yəni, <coughs> yəni hündür səs çıxarib, belə nəsə öz kürək mənasındadır. A isə kömək deməkdir. Bu da uyğun gəlir A variantına. Deməcə C B A düzgün cavab D. 10-cu sual. Deməli biz burada and bağlayıcısı görürük. Adətən cümlədə heç bir zaman zərfi olmayanda sadəcə and bağlayıcısı olanda, yəni bütün fellər bir-birin ardınca ə, Yəni ardıcılığı göstərir deyə, daha çox ə, bütün felər eyni zamanda işlənir, yəni daha çox keçmiş sadə zamanda işlənir. They read everything and give me new ideas. Onlar hər şeyi oxudular və mənə yeni ideyalar verdilər. 11-ci sual. Deməli, I take a picture of guys. Deməli sual cümləsidir. Sual cümləsi olduğuna görə A atılır, çünki have to-nun sualı do ilə verilir. Burada isə have to özün çıxarırlar qabağa. Out tunu sualı isə out, i to, out to, yani ayrılmalı idi. Mütləq uh, tunla outun ortasında yazılmalı idi. Yəni out i to take, do you have to take, uh, may i take, am i able to take. İndi baxırıq. Burda cavab B doğru cavabdır. May i take. D-də, E-də yanlış olanlar isə do i have to, am i able to. Yəni Sual cümlələrində sadəcə köməkçi fel bir söz olaraq keçə bilər qabağa. Yəni may məsələn, may I, can I, do I, have I. Yəni burada isə bir neçə sözün qabağa keçməsi, yəni belə sual forması yaranmadığını görə qalır variant B. 12-ci sual. Jobs cəm isimdir, Sam cəm isimdən işlənə bilər. Doğru cavab A-dır. Non isimsiz işlənir. Every saylan tək isimdən işlənir. Each saylan tək isimdə işlənir. Anas əsəlin tək isimdə işlənir. 3-cü sual düzgün modal fel olan cümləni seçməliyik. A variantında modal fel işlənməyibdi çünki need modal felindən sonra mütləq başlanış forması fel gəlməli idi. Ona görə burda isim gəlib yanlışdır. B variantında modal fel yoxdur. have to modal feili var və yaxud inkarda didn't have to. C variantında isə modal fel var, can modal feili ikinci cümlədə. Ona görə C doğru cavabdır. D-də won't be able to b çatışmır. Won't be able to. E-də isə will have to, yəni to yoxdur deyə belə bir modal deyil. Olmadığından görə E də yanlışdır. Qalır C variantı. 14-cu sual. Uh, on some night the sky is so clear that you uh, Deməli, burada ought to çatışmır. E yanlışdır. Haven't deyə bir ifadə yoxdur. Have to-nun inkarı don't have to-nun deyil. Able to olmalı idi. Burada da to yoxdur. Qalır A və B variantları indi cümləni tərcümə edəcək. On some nights the sky is so clear that bəzi gecələr səma o qədər aydın olur ki, deməli e, sən ulduzları, yəni hər bir ulduzu görə bilərsən. Yəni o görə bilməsən demək olmaz məna alacaq. Ona görə variant A. 15-ci sual irregular verbs qaydasız felləri seçməliyik. E variantında da qaydasız fellər to say to eat bay hər üçünün feili hər üç feilin keçmiş zamanı kökündən dəyişir. Ed artırmaqla düzəlmir. Amma digər feillərdə variantlarda məsələn listen qaydalı feildir, keçmişdə ed artırmaqla düzəlir. Və ya xot b-də remember, mind feilləri qaydalı feillərdir. C-də melt, D-də erupt, call rie variantı 16-cı sual. Before bağlayıcısı görəc cümədə. Before bağlayıcısından sonra sadə zaman yazılmalıdır. Ona görə D və E variantlarındakı ikinci tərəfdə olan bitmiş zaman yanlışdır. Keçmiş zamanda, keçmiş zamandan uzlaşdığına görə cavab C-dir. Ed ilə had uzlaşır. Amalda had keçmişdi. Arrive indikidə keçmiş indikilə birləşə bilməz. B-də isə yenə keçmişlə indikini bir yerdə qoyublar olmaz. Ümumiyyətlə cümələdə bağlayıcı varsa, when, before, if və sərkin bağlayıcılar varsa, zaman mütləq uzlaşmalıdır. Keçmiş keçmişlənd indiki ya indiki ilə və daha çox gələcək zamana uylaşır. 17-ci sual. Modal fel məsudu yenə baxırıq. A variantında will be olmalı idi deyə yanlışdır. B variantında must to ilə eşlənmir. C-də ought to olmalı idi. D-də B çatmır. want be able to qalır variant D. will be able to 18-ci sual. Types cəm isimdir. Cəm isimlərlə sam işlənə bilər. Some types. Every, each özündən sonra sayılan tək sim istəyir. Nan ümmet isimsiz işlənir. A nazə sayılan tək isimlə işlənir deyə yanlışdır. 19-cu sual. Uh, Bill loves swimming and won uh, swimming mats. Uh, Üsküçülük yarışları. Demə biz burada um, ikinci ismə baxacağıq. Mats cəm olduğuna görə many cəm ilə işlənir chat toğru çapdadır. A lot of ilə işlənə bilər. A lot isimlə işlənir. Lot of belə bir birləşmə yoxdur. A lot of a little salməsindən işlənir. Less də həmçinin salmən ism ilə işlənir. Çünki little sözünün müqayisə dərəcəsidir. Daha az deməkdir və ona görə cəm isimlə işlənməz. 20-ci sual. Very adi dərəcə sifət və ya zərf ilə işləndiyinə görə C-də better müqayisə, D və G-də best üstün dərəcəsi olduğuna görə atılır. A və B hər ikisi adi dərəcəlidir, amma biz baxırıq, zərf yoxsa sifət yazmalıyıq. To be feili görüncədə to be-dən sonra sifət yazılır, zərf yazılmır. Ona görə cavab B. Running can be very good for you. 21-ci sual. Deməli biz feildən qabaq, əsas feildən qabaq işlənə bilən bir zaman zərfi qoymalıyıq. Bu always və usually ola bilər. Bu kimi zaman zərfləri usually, always Sometimes, uh, often vəsalar never. Bunlar adətən əsas feldən əvvəl işlənilirlər. Amma yesterday ago bu zaman zərflər ortada işlədə bilmərik. Ya azəldə ya da daha çox axırda gəlir. Ona görə düzgün cavab 1 və 4 E variantı. 22-ci sual bazetime bağlayıcısını görürük. Bazetime bağlayıcısı da özündən sonra sadə zaman gətirməlidir. Ona görə B və C variantları atılır. A doğru cavabdır. ID ilə hadzlaşır, keçmiş zaman, keçmiş zamana uzlaşır. Services cəm olduğuna görə, cəm ism mälle fel s qəbul etmir deyə yanlışdır. Arrive olmalı idi. Arrives yox. Xəbər yəni cəmdə olmalı idi. Feldə s isə təki göstərir. Yəni ism də s cəmi bildirir, feldə s təki göstərir. O da tək simlə uzlaşır. Burada cəm isim olduğuna görə arrives atıldı. Y-də isə indiki zaman, daha çox gələcək zamandan və yaxud indiki sadə zamana uzlaşır. Yəni has mm, bitmişsə, indiki bitmiş zamandır. Həm də base time ya keçmiş bitmiş zamanda işlənən bir bağlayıcıdır, ya gələcək bitmişdə. Indiki bitmişdə işlənmədiyinə görə yanlışdır. Yəni doğru cavab A. İndi isə mətni tərcümə edək. The tortoise gets its name because it lives in the desert. Səhraq bağası səhrada yaşadığına görə bu adı almışdır. This means that the tortoise has to adapt to live in an arid hot climate. Bu deməkdir ki, tisbağa quraq iqlimdə yaşamğa uyğunlaşmışdır. Its habitat can be found in Southern California, Nevada, Arizona and in parts of Mexico. Deməli, onun yaşayış yeri Cənubi Kaliforniya, Nevada, Arizona və Meksikanın bəzi bölgələrində tapıla bilər. Just like turtles the desert tortoise has a shell that's usually brown and tan in color and is very hard. Səbağalar kimi səhrət səbağasının da adətən qəffəyi və qara rəngli çox sərt olan qabığı vardır. The shell can be anywhere from 8 to 15 ft long. Qabığı 8-15 fut uzunluğunda ola bilər. The tortoise's body is not designed to swim. Səbağanın bədəni üzmək üçün nəzərdə tutulmamışdır. How may one the how the tortoise can survive the extreme heat? Cıpağanın həddindən artıq istilərə necə dözə biləcəyi ilə maraqlana bilərsiz. So, sea turtles can handle up uh, to 140 degree temperatures by burrowing itself into the ground and escape the heat. Səhərət cıpağası istidən xilas olmaq üçün yerə yıxılaraq 140 dərəcə dərəcəyə qədər istiliyə dözə bilir. Uh, the desert tortoise spends most of its life in a burrow, və səhrət spazığası ömrünün çox hissəsini yuvada keçirir. It makes a hissing or a popping sound when it is afraid. Qorxduqda fısıltı və pıçılta səsi çıxarır. The desert tortoise eats herbs, grass and new growths of cacti. Səhrət spazığası otlar, uh, sonra uh, və yeni dücərmiş uh, kaktusları yeməyi sevir və həmçinin the flowers of cactus are eaten as well. Kaktusun çəkləri də yeyilir. This animal is more active during the daytime, especially in the early morning and early evening. Bu heyvanlar daha çox gün ərzində aktiv olurlar və əsasən də səhər erkəndən və demə axşam aktiv olurlar. It can live to be 50-80 years old. 50-80 yaşına qədər yaşaya bilirlər. This is old for animal. Bu heyvanlar üçün çox ə, yaşlıdır bu yaş. The turtle has its young ə, from eggs. Deməli, tospaqlar balalarını yumurtadan çıxarır. The temperature actually determines ə, whether it will be a male or female turtle. Deməli, bu temperatur, yəni istilik ə, təyin edir ki, bu, yəni erkək və ya dişi olacaq bu tospağa. The desert tortoise in, in, is endangered və səhrət bağası təhlükə altındadır, yəni nəsli kəsilməcədir. İndi isə suallarına baxırıq. 1-ci sual mətninə haqqındadır. Mətn səhrət bağasından danışır, bu da uyğun gəlir D variantına. Yəni bərk qabığı olan heyvan 24-cü sual. Səf fikri tapırıq mətnə görə. Səf fikr D variantındadır. Burada deyilir ki, you can see deserts everywhere in the world. Dünyada hər yerdə görə bilərsən. Bu yanlışdır. Kaliforniyada, Meksikada, Arizonada və s. kimi yerlərdə yaşayır, hər yerdə yaşamır. 25-ci sual. Səf fikri tapırıq mətnə görə yenə. A variantı yenə səf fikridir. Səhərət bahaları Burda deyilir ki, kaktus çiçəklərini yemir, hardlı çünki not deməkdir. Əksinə, səhrə çiçəkləri kaktus çiçəkləri də yeyilir səhrət bağları tərəfindən. Ona görə bu yanlışdır. 26-cı sual, mətində nədən bəhs olunmur? D variantı. The length of the desert tortoise feet, tıspağanın ayağının uzunluğu orada deyilmirdi. 27-ci sual hər əraf 3-də bu cümlənin definition tapmalıyıq. Seriously uh, at risk of extinction. Yəni ciddi mənada təhlükə altında olmaq, nəsli kəsilməkdə olan, yəni in danger at. 28-ci sual. In order to escape extreme heat the desert tortoise. Yəni bu həddindən artıq istidən ə, qaçmaq üçün Yəni bu sedozə şey bilmək üçün səhrat sıbağası, yəni nə edir? Burrow itself, yəni özünü torpaqda basdırır belə deyək, özünə yuva açır. 26-nın 29-cu sual, frightened from the passage. Frightened sözünün close meaning, meaning, yəni yaxın mənası nədir? Afraid Hər kəsə qorxmuş deməkdir. 30-cu sual. Tisbağalarla müqayisədə ə, səhra tisbağaları üzə bilmirlər. Can't swim.